Və belə başa düşürəm ki, artıq hökumətlə müxalifət arasında bir növ dialoq artıq başlayıbdır. Yəni bu belə deyək ki, üz-üzə dialoq deyil, bu telefonla ünsiyyət deyildir. Amma hər halda biz məsələn, hər halda keçən ilə qədər biz keçən sonuna qədər bu yalnız bir tərəfli surətdə müxalifət yoxdur ölkədə ideologiyasıdır. Azərbaycanda elə bir müxalifət yoxdur ki, biz onlarla söhbət edək, danışaq elə deyilmi? Bu idi xətt əsasən. Bu gün isə artıq virtual da olsa bir dialoq getməkdədir. Yəni izləyirlər, tələbləriniz nədirsə onunla bağlı mütləq qeyd edirlər, onu gündəmə gətirirlər, onunla bağlı hansısa bir sərəncam hazırlanır, hərçənd ki, bu əsla həmin o tələbin doğrudan da yerinə yetirilməsi. Amma hər halda adı özü kimi səslənən bir hansısa sərəncamlar verirlər. Əli Həsənov, siz biraz onun adını çəkdiniz ki, o sizə cavab verir, düzdür, yenə də aşağılığı, yəni ki, bu yenə də həmin o sivil bir cavab deyildir, yəni ki, müxalifətə olacaq bir cavab deyil. Amma hər halda biz görürük ki, virtual da olsa artıq izləyirlər, müşahidə edirlər və bundan çıxış edərək bir hərəkətə keçmək, siyasəti nümayiş etdirməkdirlər. Amma mən bilirəm ki, sosial şəbəkələrdə artıq müxalifətlə hakimiyyət arasında dialoq məsələsi də gündəmdədir ki, nəyə görə o görüşmür, nəyə görə. Və mən əsl şübhə etmirəm ki, həmin o meydanlar adamlarla dolduqdan sonra belə bir görüş ümumiyyətlə qaçılmaz olacaq. Axır ki, tanınmaq, axır ki, əyləşmək və danışmaq. Belə bir görüşünüz olanda sizin tələbiniz nə olacaq? Mən belə başa düşürəm ki, orada artıq kommunal xərclər və uşaq pulu məsələləri olmayacaq. Nə olacaq tələbiniz? Çox sağ olun Sevinç xanım. Məsələnin prinsipcə qoyuluşuyla razıyam ki, birbaşa olmayan dolayı bir dialoq var. Biz deyirik, onlar qeyd edirlər və bizim dediyimizə görə elədiklərini danaraq, başqa bir ona don geyindirərək, yarım saat təqdimatın əvvəlində onun niyə görə elədiklərini süni şəkildə, başqa səbəblərlə, ikinci dərəcəli səbəblərlə izah eləyərək yerinə yetirirlər və belə bir maraqlı bir dialoq var və hesab edirəm ki, bugünkü çıxışımız da onun davamıdır. Bugün xeyli hökumətə tapşırıqlar verdik buradan. Azərbaycan xalqının tapşırıqlarını, Azərbaycan xalqının istəklərini. Baxın, burada biz interaktivlik, qarşılıqlı əlaqə buna görə gözəldir. Bax, biz buradan danışırıq, dərhal da tamaşaçılarımızın reaksiyasını alırıq. Kreditlərlə bağlı məsələ bitdi mi? Deyirlər, yox. Uşaq pulu məsələsi bitdi mi? Yox. Yanacağın qiyməti məsələsini qaldıraq mı? Bəli, qaldırın. Pensiyaların, maaşların artırılmasını tələb eləyək mi? Hamısı deyir ki, tələb eləyək. Deməli, biz burada xalqla bütövləşirik. Xalq, müxalifət, vahid bir qüvvə kimi hökumətin qarşısına çıxır. Hökumət də məcburən artıq hesablaşır bu vəziyyətlə. Amma bunun adına əlbəttə ki, dialoq qoyulmur. Sevinç xanım, mən çox qabağa getməyin tərəfdarı deyiləm. Zamanı gələndə hər şeyi danışmağın daha uyğun olacağını düşünürəm. Hələlik Azərbaycan cəmiyyəti bizim arzuladığımız səviyyədə mütəşəkkil qaydada təşkilatlanıb etiraz etmir. Bunu açıq deməliyəm. Biz əlbəttə ki, əvvəlki illərə müqayisədə bir oyanış müşahidə edirik. Xüsusilə bu sosial şəbəkələrin hesabına daha çox sayda insan bütün bu canlı yayımlara, interaktiv müzakirələrə, sorğulara qatılırlar. Əvvəllər bu qədər deyildi. Burada bir canlı oyanış var. Amma hələ o həddə deyil ki, Azərbaycandakı rejim artıq həmin bu xalqın təmsilçisi olaraq müxalifətlə dialoq axtarışında olsun. Bizim isə indi hal-hazırda o qədər güclü olmadığımız bir zamanda hökumətə dialoq təklif eləmək fikrimiz yoxdur. Hesab eləyirəm ki, indi hökumət özü anlamalıdır ki, elə bir zaman o dialoq fikrinə düşə bilər ki, o zaman da artıq gec olar. Məsələn, Madura neçə vaxt yalvarır ki, dialoq eləyək, heç kim onun dialoq çağırışlarına reaksiya vermir. Eləcə də mən xatırlayıram ki, Benəlidən Hüsnü Mübarəkə qədər bütün o yıxılan diktatorlar son mərhələdə dialoq deyə-deyə qaldılar, onları heç kim ciddiyə almadı. Ona görə də hakimiyyət indi düşünməlidir. Ölkədəki siyasi münasibətləri sivilləşdirmək fikrinə düşsələr, bax, bütün bu elədiklərinə rəğmən mən bunu yüksək qiymətləndirərəm. Sivilləşdirmə, addım-addım da olsa problemləri həll etmə. Amma istənilən halda, əgər siyasi bir islahat olacaqsa, hansısa bir, indi bugün mən bunu təsəvvür eləmirəm, mən İlham Əliyevin dialoqa hazır olduğunu düşünmürəm. Amma nəzəri cəhətdən də belə bir məsələ indi və ya nə vaxtsa olacaqsa, bunun hədəfi
Azərbaycanda seçki yolu ilə hakimiyyət dəyişikliyinə. Başqa sözlə, seçki olsa nə olacaq? İlham Əliyevi seçərmi Azərbaycan xalqı bundan sonra, bütün bu elədiklərindən sonra, həm də 5-ci dəfə? Təbii ki, seçməz. Ona görə də seçki əslində seçki yolu ilə getməyə bərabərdir. Bunu biz açıq danışaq. Biz heç onu da aldatmağa çalışmayaq. Əlbəttə ki, demokratik seçki artıq Azərbaycan xalqının İlham Əliyev rejimindən artıq qurtuluşu deməkdir. Çünki Azərbaycan xalqının seçmə imkanı olan kimi bu qədər onu talan eləmiş və bu qədər insana acılar yaşatmış, vətənindən didərgin salmış bir korrupsionerlər komandasına səs verməz. Bu bir mənalıdır. Və bugünkü sorğulardan olan münasibət də onu göstərir ki, Azərbaycan xalqı başına gələnləri unutmayıb, heç kimə bağışlamayıb. Amma bunun özü onlar üçün çox yaxşı perspektivdir. Seçkilərdə iştirak eləmək, uduzma. Bundan sonra, bunu tam məsuliyyətlə deyirəm, İlham Əliyev və komandası üçün ən müsbət, ən arzu olunan, onları ən çox xoşbəxt edən perspektiv ancaq ölkəni seçkiyə aparıb, seçkidə uduzub çəkilmək ola bilər. Bundan daha yaxşısı onlar üçün mümkün olmayacaq. Ona görə də əlbəttə ki, hökumət baş verənləri ciddi almalıdır. Mütləq yaratdıqları bu dalan vəziyyətindən çıxış tapmalıdır və hesab edirəm ki, Azərbaycan xalqı israrlı olsa, Azərbaycan hakimiyyəti məcburən bu seçimi eləyəcək.